Salam değerli izleyiciler, şimdi sizinle Mehmet Tədris Mərkəzinin hüquqların sahəsinə ait olan sualların izahını devam edeceğim. Başla birinci sualımızdan. Şəkildə ABCD kvadrat, YBFK kvadrat, AC MN paralel, M nöqtəsi yoxdur, M nöqtəsini gedirik. M. S ABCD 64. S, Y, B, HK 9 olarsa, S, A, M'nin sahasını soruşur. İndi balaca kvadratın sahası 9'dur. 9 olduğu için, onda tərəfi olacaq 3. Yəni, burada olacaq 3. Bunları hamısını yazıram. 3, burada 3. A, S, yekək kvadratın diagonalıdır. Yekək kvadratın diagonalı olduğu için, ümumiyyətlə, kvadratda diagonallar bucağın təmbirəndir. Yəni, burada olacaq 45 dərəcə. 45 derece. Onda burada 45 derece. Niye? Çünkü AC ile M'in paraleldir. Burada 45 derecedir. Onda bu ise de 45 derece olacak. Şimdi bu balaca kvadrat olduğu için her bir 90 derecedir bucaqları. Onda burada olacak 90. Burada 90, burada 90 olacak. 90, 45, burada 45. Alındı beraber yanı düz bucağı, üst bucağı. Burada 3 ise burada 3. Burada 90, 45, burada 45 derece. Alındı yine beraber yanında düz bucağlı üst bucağ. Burası 3 ise burada 3. İndi bu çıxılamış hissini tapmaq için kvadratın sahasının yarısından MBN üst bucağın sahasını çıxma lazımdır. Niye? Çünkü kvadratın diagonalı onun sahasını yarıya bölür. Onda S3 bucağ ABC'dan S3 bucağ MBN sahasını çıxsam bana verəcək çıxılamış hissinin sahası. S3 bucağ ABC sahası, kvadratın sahasının yarısı olacak. Yani 64 ise 32. Yarısı 32. Çıxılsın. S, 3 bucağ, MBN. Düz bucağlı 3 bucağdır. Katetler 6, 6'dır. Onda sahası 6 vur 6 bölü 2. Yani düz bucağlı 3 bucağın sahası katetlerin sahasının yarısıdır. 32 minus 6 x 6, 36 bölü 2, 18. Bu da beraber 14. Yani cevabımız C variantı. Növbəti sualımız ABCD kvadratının AD tərəfi üzerinde Y nöqtəsi götürülmüşdür. AB 24, YC 30 cm olduğuna göre S 3 bucağ CDY bölünsün S 3 bucağ AB'yə nisbəti neçədir? İndi kvadratımızı çəkək birinci. Bu olsun kvadratımız ABCD. AD tərəfi üzerinde Y nöqtəsi qeyd olunur. Mən qeyd edirəm burada Y nöqtəsi olsun burada. Y nöqtəsi. YC 30 Y ilə C-ni birləşdirirəm. YC-ni verdiyi üçün mən Y ilə C-ni birləşdirirəm. Y ilə C-ni birləşdirdim. YC 30 AB 24 SCDY-nin CD-nin sahəsi bölünsün SAB-nin sahəsi. Onda AB-nin sahəsi dediği üçün Y ilə B-ni də birləşdirməliyəm. Hə, bu iki üç bucağın sahaları nisbətini soruşur. YC 30'dur. YC 30 verib. YC 30. Tərəf 24. Burada 24 ise burada 24. İndi CDY düz bucağlı üç bucağdır. Burada 3, 4, 5'in misilləridir. Yəni bu tərəflərdə. Yəni Pifagorla yazsam uzun uzadı yazmağa ihtiyac yoxdur. 30 elə bil ki 30. 30 5 vur 6'dır. 24, 4 vur 6'dır. 3, 4, 5. Burası olacak 3 vur 6. Yani 7'miz olacak 18. Beraber de 18. Şimdi kvadratın tərəfi 24 olduğu için burası 18 ise demek ki burası olacak 6. Onda bu 3 bucağın sahası. A, B 3 bucağın sahası. 6 vur 24 böl 2. Yani düz bucağlı 3 bucağda katetlerin hasının yarısıdır. Bu da edir 72. 72. Cəlli bu birisi düz bucağlı üç bucağın sahəsi 18 vur 24 yəni katetlerin hasının yarısıdır. Bunu da aşağıdan yazın. S 3 bucağ CDY bərabərdir 18 vur 24 böl 2. Bu da bərabərdir 216. Yəni biri 72 biri 216. Bizden soruşur S CDY yəni 216 bölünsün S ABY yəni 72. Bu da bərabərdir 3. Cevab A variantı. Növbəti sualımız
ABCD kvadrat, BY perpendiküler AF, DF 3, FC 1, BY neyse santimetredir. Kvadrat ise taraf 4 olacak. Yani burada 4'tü, burada 4, burada 4. ADS, ADF düzbucaklı üçbucaklı. 3, 4, burada AF olacak 5. İndi burada ikinci üçbucak oxşardır. Yani ben burayı x desem, burayı x desem, burayı y desem. X ile y'nin cəmi 90'dır. X 90, burası olacak y. Yani x ile y'nin cəmi 90. Y 90, onda bu bucak olacak x. Bucak x. Onda 3 bucak A, D, F oxşardır. 3 bucak A, D, F. Yani y bucağına başlayalım. Y nedir bizde? Burasında B. B, D 90 derece, 97. Y, F, X'dir. Bu da X, A'dır. B, Y, A. Nisbətleri yazıram. A, D'nin, A, D'nin, B, Y'ye nisbəti, B, Y'ye nisbəti. Bərabərdir. A, F'in, A, F'in, B, A'ya nisbəti, B, A'ya nisbəti. O da bərabərdir. Son iki, D, F'in, D, F'in, Y'ye nisbəti. İndi isə qiymətləri yazaq. AD, AD'miz 4'dür. 4 bölünsün. BY'ni soruşur bizden. BY yerinde kalır. BY. Bərabərdir. AF, AF tapmışıq. 5'dir. Bölünsün AB, AB'de 4'dür. Bəs tamam. O burası yazmayı tercih yoxdur. BY'ni soruşur bizden. Çarpaz vursam 16 bərabərdir. 5 BY. BY'miz bərabərdir. 16'nın 5'e nisbəti. Yəni cavabımız D variantı. Növbəti sualımız, diagonalları bərabər və perpendikulyar olan 1-4 bucağının iki kəsişən tərəfinin orta nöqtələrini birləşdirən parçanın uzunluğu 5 cm varsa 4 bucağının sahəsini tapın. Burada ixtiyarı 4 bucağlı götürmək lazımdır. İxtiyarı 4 bucağlı. Bu şekilde bir dört bucaklı olsun. Diagonallar değil beraberdir. Diagonallar beraberdir. Ve hem de perpendikülerdir. Yani burası 90 derece. A, B, S, D. Sonra deyir ki, iki tərəfinin orta nöqtəsini, birleşen parçanın uzunluğu. İki tərəfinin orta nöqtəsini. Məsəl üçün, olsun bura. Orta nöqtə nə deməkdir? Yəni M, N qədirliyin birinci. Orta nöqtə o deməkdir ki, yəni AB-ni yarıya bölür. Yəni bu hissəni, bu hissə bərabərdir. N də B-sini yarıya bölür. Bununla da bu bərabərdir. Deməli, AB-si üst bucağından M-in olacaq orta xətt. Orta xətt, orta parçanın uzunluğunu verir 5. M-in 5-dirsə, M-in 5-dirsə, onda AC olacaq 12 misli. AC bərabərdir 10. Yəni orta xətt paralel olduğu tərəfin yarısıdır. Orta xətt 5-dirsə, paralel tərəf olacaq 10. İndiyanlar ikisi də bərabərdir. Onda BD də bərabərdir 10'a. Onda ixtiyari 4 bucağının sahəsi. İndiyanlar verilibsə 2D1, D1, D2, sinus alfa. Alfa da 90 dərəcədir. 2D1, vur 10, vur 10. Sinus 90. Sinus 90 dərəcə. Sinus 90'da 1 deməkdir. 2D1 100'ə vuranda, onda onun 100. 100'ə vuranda eləcə 50. Yəni cavabımız 50 çıxdı. Növbəti sualımız ABCD 4 bucaqlısının B və D qarşı bucaqları 90 dərəcədir. B və D qarşı bucaqları 90 dərəcədir. BC 5 cm, CD 1 cm, AD bərabərdir. AB plus 2 olduğuna görə SABCD neçə kvadrat santimetrdir? Bu şəkildə 4 bucaqlı olsun. Bu iki qarşı bucaq olsun 90. 90. A, B, S, D. A, B, S, D. SD-ni verib 1. BC-ni verib 5. AD-ni verib AB plus 2. Deməli, bura X desən, bura olacaq X plus 2. A ilə səni birləşdirirəm.
aynen seni birleştireceğim. Alındı çene düz buzağı üst buzağı. Her ikisi hipotenüze ortağıdır. Onda yazabilirim ki, katetlerin kvadratları cəmi de beraber olmalıdır. X kvadratı plus 5'in kvadratı beraberdir. X plus 2'nin kvadratı plus 1'in kvadratı. Yani AC hipotenüz olduğu için katetlerin kvadratları cəmi beraber olmalıdır. Niye? Çünkü ortağıdır. X kvadratı üstüne 25 beraberdir X kvadratı. Üstüne gel 4x üstüne gel 4 üstüne gel 1. X kvadratlar istihar olunur gelir. 4 ile 1'in cəmi 5. 25'den 5 sonra 20 beraber 4x'e. X'imiz beraberdir 5. X 5. Demek ki burası 5'dir. 5 plus 2 burada oldu 7. Onda bu 4 bucağının sahası S, A, B, S'lerin sahası beraberdir. S 3 bucağ A, B, C üstelik S 3 bucağ A, D, C. Her ikisi düz bucağlı üst bucağ olduğu için saha katetlerin hasının yarısı. Yani bunun sahası 5 vur 5'in yarısı. Üstelik obisinin sahası 7 vur 1'in yarısı. Orta məxrəc eyni olduğu için 2 yerinde kalır. 25 üstelik 7 32 32 bölü 2 16. Yani cevabımız B variantı. Növbəti sual. Perimetrlər eyni olan qabarıq çoxbucağın sahəsi ən böyük olan aşağıdan hansıdır? Bu tapmaca sualdır. Bunu keçirəm. Gəlin növbəti sual. ABCD kvadrat SABY. ABY-nin sahəsini verib. ABY-nin sahəsini verib 18. 18 kvadratın sahəsini soruşur. Nəyə bərabərdir? Burada kvadratın tərəfini A deyirəm. A deyirəm. Onda mən nə edirəm burada? Y nöqtəsindən aşağıya doğru bir hündürlük çəkirəm. Və onu AB-nin uzantısına birləşdirəm. Bura olacaq 90 dərəcə. Onda S 3 bucaq AB-nin sahəsi. S 3 bucaq AB-nin sahəsi bərabərdir. Bura H desəm, bərabərdir. YH hündürlüyüdür. AB'den oturacağı, yani AB ile YH'ın aslının yarışısı. Diğer taraftan da YH ile kvadratın tarafına beraberdir. YH ile kvadratın BC tarafına beraberdir. Yani bura A ise burada A olacak. Onda S beraberdir. A vur A'nın yarısı. Sahanı verip 18. 18 beraberdir. A kvadratı bölü 2. A kvadratı beraberdir 36. Kvadratın sahəsini soruşur. Tərəf A olduğu için sahəli A kvadrat deyil 36. C variantı. Növbəti sualımız. ABCD kvadrat APPK'ya bərabərdir. BK 5. SK 7. Bura olacaq 12. 12. 7'den 5'in cəmi 12. S, D, P, D, P, K sənin sahəsini soruşur. S, D, P, K sənin sahəsini soruşur. Nəyə bərabərdir? STPK'sının sahasını tapmalıyım burada. Deməli, D ilə K'nı birləşdirirəm mən burada. D ilə K'nı birləşdirsəm. D ilə K'nı birləşdirsəm. İş bitəcək. İndi bura tərəf 12 olduğu için burada 12'dir, burada 12'dir, burada 12. İndi bu düz bucaqlı DSK'nın sahəsi 12 vur 7. Yəni buranın sahəsi olacaq 12 vur 7'nin yarısı. Bu da eləyir 42. Buranın sahəsi 42. Buranın sahəsi 12 vur 5'in 12 vur 5'in yarısı. 5'in yarısı. Bu da bərabərdir 30. Kvadratın özünün sahəsi 144'dür. Yəni o tərəfin kvadratı. 144 çıxılsın bu ikinin sahəsləri cəmi. Yəni 42-nin 30-un cəmi. 30. 144 çıx neçə? 72. Çıx 72. Bu da bərabərdir 72. Deməli buranın sahəsi 72-dir. Yəni bu üç bucağın sahəsi 72. Deməli bura 36 düşəcək. Burada 36 düşəcək. Niyə? DP mediandır. Onda DPK-nin sahəsi 36-nın 42-nin cəmi olacaq. 36 üstə 42.
bərabərdir 78. Yəni cavabımız A variantı. Növbəti sual. ABCD kvadratının DC tərəfi üzərində Y nöqtəsi götürülmüşdür. YC 3, AY 15 olduğuna görə AD'nin sahəsi nə qədərdir? Yenə kvadratımızı çəkək, birinci kvadratımızı çəkək. DC tərəf üzərində A, B, C, D. DC tərəf üzərində Y nöqtəsi götürülüb. Y nöqtəsi. YC 3. AY'de 15. AY 15. Burada 15. Burada 90'dı. A, D'nin sahasının soruşu neye beraberdir? Kvadratın tərəfi. İndi YC 3'dü, burada A deyirəm. Onda tərəf olacaq A plus 3. Onda burada olacaq A plus 3. A plus 3. Onda Pifagoran yazsam. A kvadrat. Üstelik A plus 3'ün kvadratı bərabərdir 15'in kvadratı. A kvadratı. Üstelik A kvadrat. Üstelik 6A. Üstelik 9. Çıx 225. Bərabərdir 0. 2A kvadrat. Üstelik 6A. Çıxılsın 216. Bərabərdir 0. Hər tərəfi 2'ye bölsəm A kvadrat. Üstelik 3A. Çıx 108. Bərabərdir 0. Bu da nə deməkdir? A üstə gəl 12, A çıx 9, bərabərdir 0. Bu 0 ola bilməz. Yəni A'nın qiyməti mənfi çıxır. Deməli bu 0'dır. A bərabərdir, onda 9. A 9'dur, AD'nin sahəsini soruşur. S 3 bucaq, ADY bərabərdir. A 9 olduğu üçün DY ilə, düz bucaqlı üst bucaq, DY ilə AD'nin hasının yarısıdır. DY A'dır, o da 9'dur. AD A plus 3'dür. 9'un üçüncü cəmi 12. 9 vur 12 bölü 2. Bu da bərabərdir 54. Yəni cavabımız Y variantı. Növbəti sualımız ABCD kvadrat. AY DF bərabərdir. AY yəni DF bərabərdir. DF. Bura A desəm, bura da A'dır. Sonra DK 4. DK'mız 4. KY'miz 6. 6. ABCD kvadratın sahəsini soruşur. İndi burada tərəfə deyirəm. FD, AD'ı AF B deyirəm. Onda kvadratın tərəfi olur A plus B. Yəni bura olacaq A plus B. İndi burada nə görünür? Burada görünür ki, 3 bucaq, düz bucaqlı A, D, Y 3 bucağı bərabərdir. 3 bucaq, opposite düz bucaqlı 3 bucağı. D, C, Y. D, C, Y. Bu üstlüklara bərabərdir. Niyə? Çünki tərəfləri indi. Yəni A'dır. DF tərəfi A'dır. Burada AY A'dır. DC A plus B'dir. Burada AD A plus B'dir. Tərəflər bərabərdirsə onda hipotenuzlar da indi olacaq. 4, 6 isə 10 eləyir. Deməli CF'in uzunluğu olacaq 10. CF'in uzunluğu 10. Bunu yazdım burada. İndi bu bucağa deyirəm. Bu bucağa alfa deyirəm. Burada beta deyirəm. Alfa ilə beta'nın cəmi 90'dır. Bura 90 olduğu üçün. Bura alfa, bura beta. Bura olacaq beta. Beta nəyin qarşısıdır? A plus B'nin qarşısı. A plus B'nin qarşısı olacaq beta. Deməli, A'nın da qarşısı olacaq. Bura alfa. Alfa ilə beta'nın cəmi neçədir? 90. Deməli, bu bucaq da 90'dır. Onu da DK, DK verilib, 4 verilib. Mən FK'ya X versəm, X versəm, SK'ya Y versəm, X ilə Y'in cəmi CF'dir, ona bərabərdir. Düz bucaqlı üç bucaqdır, FDC. Düz bucaq təpəsindən çəkilmiş DK'nın kvadratı, yəni 4'ün kvadratı bərabərdir X ilə Y'in hasili. Artıq X, Y hasili 16, X, Y cəmi bərabərdir 10. Burada artıq aydın görünür ki, biri 8'dir, biri 2. Deməli, X'imiz 2'dir, Y'imiz də 8'dir. Bizdən A plus B'ni tapsaq, artıq sağını tapmış olacaq. D, K, C, düz bucaqlı üç bucaqdır. Bu 90 dərəcədir. Onda 4'ün kvadratı plus 8'in kvadratı bərabərdir A plus B'nin kvadratı. A plus B'nin kvadratı ilə sağa deməkdir. Onda S bərabərdir 16 plus 64 bərabərdir 80. Yəni cavabımız B variantı.
Növbəti sualımız ABCD kvadrat YC FC perpendikulyar YC FC perpendikulyar. Yəni bura olacaq 90 dərəcə. DE 6 CF 10 olduğuna görə SABCD neçədir? Kvadratın sahəsini soruşur. Mən burada nə edəcəm? DC tərəfini uzadacağam biraz. DC tərəfini. Onu da F ilə birləşdirəcəm. F ilə birləşdirsəm bu şəkildə. Burada 90. Burada H deyirəm. İndi bura alfa deyirəm, bura beta deyirəm. Alfa ilə betanın cəmi 90'dır. Digər tərəfdən kvadratda C bucağı da 90'dır. Bura alfa isə demək bura betadır. Bura beta. Bura 90 oldu olsun. Beta bura olacaq alfa. Alfa. Sonra gəldi bu tərəfə. İndi C bucağı 90 isə deməli bunun qonşusu da 90 olacaq. Bura beta isə bura alfa. Bura alfa isə bura beta olacaq. İndi bu tərəf nə? Bu tərəf nə? Bu tərəf bərabərdir. Yəni HF ilə AD bərabərdir. HF ilə AD bərabərdir. Baxıram. Bir tərəf bərabərdir. Baxıram tərəf bərabər olan tərəflər hansılardır? Alfanın qarşısıdır. Alfanın qarşısı. Yəni DC ilə elə bil ki DC ilə HF bərabərdir. Sadəcə kvadratda bir tərəflər bərabərdir. Betanın qarşısı 6'dır. Betanın qarşısı 6'dırsə deməli bura 6 olacaq bu hissə. Bura 6. Bura 6'dırsə onda burada 6 olacaq. Alındı düz bucaqlı üç bucaq. CBF düz bucaqlı üç bucaq alındı. Onda CB'nin kvadratı, üstelik 6'nın kvadratı bərabərdir 10'un kvadratı. CB'nin kvadratı bərabərdir 64. CB'də kvadratın tərəfi idi, onda sahə olacaq 64. Yəni D variantı. Növbəti sualımız ABCD kvadrat AF 3. AF buranı verib 3. FYF 8. Burada balaca üç bucağın yekə üç bucağı oxşardır. Yekə üç bucağı oxşardır. Onda bura A desəm, nisbətlərə baxıram. Yəni ki, YC-nin 8-ə nisbəti bərabərdir YB-nin 11-ə nisbəti. Deməli YC 8 kvadratsa, YB olacaq YB 11 kvadrat. Deməli bura 3 kvadrat düşür. Bura 3 qalsa burada 3 qaldı. Onda mən Pifaqoru burada tətbiq eləsəm 8 3 11 11 K'nın kvadratı üstə gəl 3 K'nın kvadratı bərabərdir 11'in kvadratı. Buradan alınır ki 130 K kvadrat bərabərdir 121 K kvadrat bərabərdir 121'in 130'a nisbəti. İndi bizdən də sağını soruşur. Sağda 3K kvadratdır. 3K'nın kvadratı. Yəni 9K kvadrat. 9 vur 121 bölünsün 180. Cavab budur. Amma variantda bir cavab yoxdur. Növbəti sualımız ABCD YBKF kvadrat DF 4 köşdə 2 4 köşdə 2 və rəngli hissənin sahəsi 32'dir. Böyük kvadratın sahəsini soruşur. Mən buranı uzatsam bu şəkildə. Bura diyalog olacaq 45-45. Onda burada olacaq 45-45. Onda F nöqtəsində mən bir dənə hündürlüyü bura çəkirəm, bir dənə bura çəkirəm. Burada 90. 4 köşdə hissə demək bura 4'dür. Burada 4'dür. Burada A deyirəm. Balaca yerlərdə A deyirəm. A olacaq. Burada 4. Burada olacaq A. Kvadrat olduğu üçün. İndi rəngli hissənin sahəsi. Rəngli hissənin sahəsi nə deməkdir? Kvadratın sahəsindən A plus 4'ün kvadratından çıxıran balaca kvadratın sahəsi A kvadratı bərabərdir 32. A kvadrat üstə gəl. 8A, üstəli 16, çıx A kvadrat, bərabərdə 32. Bunlar isə onur gedir. 8A'mız bərabərdə 16, A bərabərdə 2. A 2 isə böyük kvadratın tərəfi olacaq AB. 4 plus 2, 6. Onda böyük kvadratın sahəsi S bərabərdir 6'nın kvadratı, A da bərabərdir 36. Yəni cavabımız Y variantı. Növbəti sualımız
ABCD romb, ABCD romb, CD 10, CD 12, CD 12 olunca SAD yeni sahasını soruşur. AD yeni sahası. Bura 12 ise elbette burada 12 olacak. 75, burada 90'dır. Burada 15. Onda burada 75. Burada 75'te burada 75 olacak. İndi burada qırada çəkirəm o AD-yə üst bıçağını. AD-Y. AD tərəfini verib 12. Bıçağın bir də 75'dir. Burası 75. Mən median çəkirəm. Düz bıçağın təpəsində median çəksəm, düz bıçağı üst bıçağı da yaraya böləcək. 6, 6 və özünə bərabər isə 75 isə burada 75. 75, 75, 150. 150 dərəcə bura. Onda bu üst bıçağın sahəsi İki yana bu üst bıçağın sahaları cəmiyə bərabərdir. Bunların da sahaları eynidir. Bunların sahaları eynidir. Yəni birinin sahasını tapıb ikiyə vursam cavab çıxır. Onda bu üst bıçağın sahası. Bura 150 isə bura 30 dərəcə. Bu üst bıçağın sahası S bərabərdir. 6 vur 6 vur sinüs 30 dərəcə. Böl 2. 36 vur 2 də 1 böl 2. 2-lər 2 düşdü aşağı 4. 36 böl 4 9. Ama iki S olduğu için cevabımız olacak 18. Yani cevap B variantı. Növbəti sualımız ABCD rombunun ABCD romb verir. Rombu çəkək. Bu da olsun diagonalı. Hər ikini çəkin, hər ihtimal qarşı diagonalın hər ikisini. ABCD rombu deyir ki, AC diagonalı üzərə Y nöqtəsi götürülmüşdür. AY 3, yəni A'ya yaxın olacaq, AY azdır. AY 3, YC də 7 cm, D'ni də verib 2 kökdə 5. İndi D'ni də birləşdirək. AY 3, buranı verib 7, buranı verib, D'ni də verib 2 kökdə 5. 2 kökdə 5. Diagonallar kəsişmə nöqtəsində, romda 90 dərəcədir, bucaq altında kəsişir, yəni bura 90'dır. Və kəsişmə nöqtəsində yarıya bölünür. 3 ilə 7-nin cəmi 10-dursa, yarısı 5. Deməli, yarı-yarı olacaq, 5-5 düşəcək. 3 burası 2 bura düşür, 5 də bura düşür. Burada X, burada X deyirəm. Onda Pifagorla yazıram bu üç bıçaqdan. X'in kvadratı, yəni 2'nin kvadratı, bərabərdir 2 kökdə 5'in kvadratı. X kvadratı plus 4, bərabərdir 20'yə. X kvadratı bərabərdir 16, X bərabərdir 4. Bura 4 isə, burada 4 olacaq. Onda rombun sahəsi S bərabərdir D1, D2, böl 2. D1 10'dur, 3 ilə 7'nin cəmi 10. D2 ilə 4 ilə 4'ün cəmi 8. Böl 2. Bu da elədir 40. Yəni cavabımız D variantı. Növbəti sualımız ABCD romb AY 6 BF FC 4 4 4 4. Rombun tərəfi 8 deməli bura 2-dir. 2. Sonra YF BC perpendikulyardır. Buna perpendikulyarsa bunun da perpendikulyardır. Bura 90 olacaq. SABCD-nin sahəsini soruşur. Nəyə bərabərdir? Mən burada nə edəcəm? Ən yaxşı nədir? Burada artıq bir şey gördüm. Yəni D nöqtəsindən, D nöqtəsindən mən YF-ə paralel bir xətt keçirsəm, burada olacaq 90. Bura 90. Bura 90-dırsa, bura 2-dirsə, bura da 2-dir. Bura 4 olduğu üçün bu balaca yerdə olacaq 2. Rombun tərəfi də 8-dir. Bura olacaq 8. Onda bu YF hündürlüyü buna bərabərdir. Bunu tapa bilərəm. YF-in kvadratı bərabərdir hipotenuzun kvadratına. 8'in kvadratından çıxıram. 2'nin kvadratı. YF bərabərdir. Kökdə 60. Bu da bərabərdir 2 kökdə 15. Onda saha S bərabərdir. A vur H. A tərəfdir 8. H YF'dir. Buna qırmızı xəttə çəkdiyim xəttə bərabərdir. 2 kökdə 15'ə. Vur 2 kökdə 15. O da elədir 16 kökdə 15. Yəni cavabımız A variantı. Növbəti sualımız ABCD düz bucaqlı CY ilə YB bərabərdir. CY ilə YB bərabərdir.
Bize verip 28, 28 ümumi figurun sahası, AF'in sahasını soruşur. A, Y, F'in sahasını soruşur. A, Y, F. Şimdi bunu da tapacağım. Yarısı, yani burası olacak 14, yarısı 14 olacak. Yarısı 14 olduğu için 7 bura düşecek, 7 de bu bir ses, AC'ye düşecek. S, A, C, Y'nin sahası olacak 7. Çünkü A'yı median olduğu için ABC 3 bucağı 2 beraber ikiye bölünecek. Birinin sahası 7 olacak, diğerinin de sahası 7 olacak. AB'ye de 7'dir. Bizden de AYF soruşur. AYF. Yine düz bucağlıdır. Düz bucağın diagonalları kesimin noktasına yarıya bölünür. Demeli AC'nin de sahası yarıya bölünecek. S, S şeklinde yarıya bölünecek. Demeli S, AYF'in sahası beraberdir 7'nin yarısı. Yani cevabımız C variantı. Növbəti sualımız A ve C paragramın A ve B bucağının tənbənləri C tərəf, CD tərəfi üzərində Y nöqtəsində kəsişir. AY 15, BY 8, S ABCD neçə kvadrat santimetrdir? Yenə biz birinci burada, birinci burada düz bucağlı çəkməli. Düz bucağlı. Düz bucağlı deyim, paragram çəkməli. Düz bucağlı nə idi? Bizim paragramımız olsun. Bucaların tənbənləri gəlib burada kəsişəcək. A, B, C, D. CD tərəfi üzərində Y nöqtəsində kəsişirdir. Y nöqtəsində kəsişir. AY 15, BY 8, S, ABC-də nəyə bərabərdir? Tənbənləndir. Bura alfadırsa, burada alfadır. Bura betadırsa, burada betadır. Paragramda bir tərəfə iki bucaların cəmi, yəni 2 alfa ilə 2 betanın cəmi olmalıdır 180. 2-yə bölsəm alfa ilə betanın cəmi oldu 90 dərəcə. Alfa ilə betanın cəmi 90-sa deməli bu bucaq 90-dır. Onda S düz bucaqlı üç bucağın sahəsi. Burada düz bucaqlı üç bucağın sahəsi S üç bucaq A, Y, B-nin sahəsi bərabərdir. Katetlərin hasının yarısı 15 vur 8-in yarısı. Bu da bərabərdir. 15'i 8'e vurdu. 120, 60. 60 bu üç bucağın sahasıdır. İndi mən cevabı bilirəm artık. Cevab 120 olacak. 2 misli olacak. Ama hardan çıxır? Mən tərəfə A deyirəm. Tərəfə A deyirəm. Y nöqtəsindən, Y nöqtəsindən. Bu tərəfə bir hündürlük çəkirəm. Y, H. Bunda H deyirəm. Bu üç bucağın sahası ne olacak? H vur A'nın yarısı. Paragramın sahası nədir? H vur A, A deməkdir. Üç bucağın sahası H vur A'nın yarısı da 60'dır. Bərabər də 60'a. Onda H vur A bərabər 120. İndi paragramın sahası da S bərabərdir H vur A'dır. Yəni 120. Cavab olacaq 120. Növbəti sualımız ABC-li paragramda DK perpendikulyar AF. DK 6 cm. DK 6 cm. AF 10 cm olduğuna görə S, A, B, C'de neçədir? Figurun sahasını soruşur. A, B, C'de paragramın sahasını soruşur. Mən D ilə F'i birləşdirəcəm. D ilə F'i. Alındı A, D, F, 3 bucağı. A, D, F, 3 bucağının sahasını tapa edərəm. S, A, D, F, 3 bucağının sahası bərabərdir. Hündürlük verilib 6, oturacaq verib 10, böl 2. Bu da bərabərdir 30. İndi AD fibrosun sahası, ümumi fibrosun sahasının yarısıdır. Bayaqki sualda olduğu kimidir. Ona görə S, A, B, C, D bərabərdir. Direkt yazıram 60. Bayaq izah eləmişdim. 60. Yəni niyə deyirəm? F-dən hündürlük çəksəz. Bura A desəz, eyni şey alınacaq. Növbəti sualımız. ABC paragramının AC diagonalı. AC diagonal. YF, AC-ya perpendikulyar. BK, AC-ya perpendikulyar. YF 2, BK 3 olduğuna görə S, D, Y, S bölünsün S, A, B, S nəyə bərabərdir? İndi AC-nin uzunluğuna mən bir dənə A deyirəm. Və yaxud da ən rahat yolu 2A deyim. Deyəcəm nəyə görə? Kəsir alınmasın. Onda S, A, B, S-nin sahəsi olacaq. S, A, B, S-nin sahəsi. Hündürlük 3,
oturacak 2A böl 2. Yani 2'ler geçsin diye 2A dedim. 2'ler gelir oldu 3A. Yani buranın sahası 3A'dır. Şimdi S, A, Y, C'nin sahasını tapıram. S, A, Y, C. S, A, Y, C'nin sahası beraberdir. 2 vurulsun 2A böl 2. Bu da beraber 2'ler gelir burada. Kalır 2A. Bizden de D, Y, C'nin sahasının ABS'nin sahasını soruşur. Burada ümumiyyətlə paralelogramda diagonal sahanı yaya bölür. SABC ile SABC ile SADC beraberdir. ADC ile demeli 3A olacak. SAYC 2A olduğu için bura düşür A. Buranın sahası A olacak. Onda SDC'nin sahası A bölünsün. SABC'nin sahasını tapışır 3A. Yani oldu 3'te 1. Yani cevabımız 3'te 1'dir A variantı. Növbəti sualımız ABCD paralelogram DFFC'nin kimisine beraberdir. DFFC'nin kimisine. Yani bura A desem bura olur 2A. ABCD'nin sahasını verib 36. 36 SDEF'in sahasını soruşur. Yenə bu əvvəlki suallardan ikisini hatırlattı mənə. Yenə mən F'i birləşdirsəm alınır 3 bucaq. DEC 3 bucaq. Bunun sahası, bunun sahasının yarısı olacaq. Yəni ABS'nin sahasının yarısı olacak. Burası olacak ikisi 18. Bu üç bucağın oturacağına bakırıq. A 2A. Demek saha S 2S nisbətine bölünəcək. Onda 3S'imiz 18 isə S'imiz olacak 6. Bizden de 2S'e uygun sahanı soruşur. 2 vur 6 beraber 12. Yani cevabımız 12'dir burada. Növbəti sualımız ABS'de paralelogram DY BC'ye perpendikulyar. DAB 60 derece. Bura 60 derece ise burada 60 derecedir. Bura 60 ise burada 30 derece. 14 burada 14. 90'ın qabağı 14 ise 30'ın qabağı yarısı burada 7. SABS'nin sahası ne kadardır deyir. Hesab bu daha rahat çıktı. İndi 30'ın qabağı 7 ise 60'ın qabağı 7 köşkü 3. Hündürlük D7. Onda S beraberdir. A vur H. Hündürlük D7'dir, yəni H'dir. Hansı tərəfə çəkilib? 5 tərəfi, tərəf də 10'dur. 10 vurulsun 7 köşkdə 3. Yəni 70 köşkdə 3. Cavabımız olacaq B variantı. Növbəti sualımız ABCD paralelogramda D'yi tənbələn. Tənbələn yəni bu bucağla bu bucağa bərabərdir. Avtomatik bununla bu çarpaz çıxır. Bura 6 isə burada 6'dır. Baxıram. Bu bucağın karşısı, düz bucağlı 3 bucağlı, bu bucağın karşısı 3'dür, 90'ın karşısı 6'dır. Deməli, bura 30 dərəcədir. Bura 30 isə, onda bura olacaq 150 dərəcə. 150 dərəcə. Vəssalam. Bizdən ABS'nin sahasını soruşur. Tərəf verilib, hər iki tərəf verilib. Onda S, ABS'də bərabərdir. AB sinus alfa. O da bərabərdir. A. Bu tərəf getirsə, 6'dan 10 cəmi 16. B vur 6, vur sinüs 150 dərəcə. Sinüs 150, sinüs 30 deməkdir. Yəni 2-də 1 deməkdir. 96 vur 2-də 1. Bu da bərabərdir 48. Yəni cavabımız C variantı. Növbəti sualımız ABCD paralelogram AY Y ilə bərabərdir. LF FB-yə bərabərdir. FB-yə bərabərdir. AYK ilə KFB'nin cəmi 22'dir. ABS'nin sahasını soruşur. Mən burada götürüb N nöqtəsi ilə K nöqtəsini birləşdirəcəm. Birləşdirdim. Bura S'dirsə, burada S'dir. Bura S1'dirsə, burada S1'dir. İndi S ilə S1'in cəmini verib 22. Burada 2 misli olacaq. Onda S, A, L, B'nin sahası bərabərdir. 44. Bu üç bucağın sahası da ümumi figurun sahasının yarısıdır. Əvvəlki misallarda yazmışıq. S, A, B, C de olacak 88. Yani cevabımız Y variantı. Növbəti sualımız ABCD paralelogram DY BC'ye beraber AY 2YB'ye beraber. Yani bura A'dırsa bura olacak 2A. AY 2YB'ye beraberdir. Bucaq ABC 120'dir. P ABC'de 30'dur. ABC'nin sahasını soruşur. 120 ise bura 60 derece olacak. Bura 60 ise burada 60 derece olacak bu şekilde. İndi BC tarafı hem de A tarafına beraberdir. Beraber yanlı alındı. Bura 60, bura 60. Onda burada 60 olacak. Alındı beraber taraflı. Bura 2A ise burada 2A.
Onda perimetr. Perimetr olacaq 2 vurulsun. 2A üstüne gəl 3A. Bərabərdir 30A. 5A bərabərdir 15A. A bərabərdir 3. A 3. Demek tərəfin biri 6'dır, biri de 9. Onda S bərabərdir. A, B, sinus alfa düzlüğü da salsaq. A buradaki A deyil, yəni tərəfdən müsbətdir, ümumi tərəfdən. Biri 6'dır, biri 9'dur. Bucağı da buradaki bucağıdır. Sinus 60. Sinus 60 dərəcə. 6 dəfə 9, 54. Sinus 60, köşdə 3 bölü 2 deməkdir. Bu da bərabərdir 27, köşdə 3. Yəni cavabımız Y variantı. Növbəti sualımız ABCD paralelogram DH tən bölən DH AY perpendikulyar AD 5 DH tən bölən demişkən yəni buranı birinciden ayıraq tən bölən onu görünsün. AD 5 DH 3 və AB 15 olarsa S ABCD nəyə bərabərdir? Baxın tən böləndirsə, tən böləndirsə həm də hündürlükdə bərabər yanlıdır. Bura 5-dirsə burada 5. Bura 15-dir, onda bura neçə olacaq? Bura olacaq 10. Yəni cəm elə bil ki 15 olması üçün. İndi düzbucaqlı üç bucaqdır bu. AHA AHD 5 3 bura 4 olacaq. Onda burada 4 olacaq. Mən bu üç bucağın sahəsini tapsam, bu üç bucağın sahəsini tapsam, bu üç bucağın yəni SAD-nin sahəsi bərabərdir 3 vur 8-in yarısı 12. AD-nin sahəsi 12-dir. Sonra nə edirəm? Aynen seni birleştireceğim burada. Aynen seni birleştirdim. Aynen seni birleştirdim. İndi isə baxıram. Oturacaqları biri 5'dir, biri 10'dur. Demek ki sahaların nisbəti birin 2'ye olacaq. Yəni buraya S'dirsə, buraya olacaq 2S. S'i tapmışıq 12. Onda S, A, D, S bərabərdir 3S. 3S. S de 12'dir. 3 defa 12, 36. Diagonal figurun sahəsini yaraya bilir. Onda S, A, B, S, D bərabərdir. Bunun 2 misli. 2 vur 36. Yəni 72. Cavabımız B variantı. Növbəti sualımız. A, B, S, D paralelogram. Y, H, D, H'a, D, S'ye perpendikulyar. D, H, 4. H, C, 9. D, Y və C, tən bölən. D, Y və C, tən bölən. C tən bölən, D də tən bölən. Onda belə çıxır ki, bunlar da tən bölən olacaq bu şəkildə. Bunları da qeyd edək. S AB-nin sahəsi, AB-nin sahəsi, buranın sahəsini verib 12. Buranın sahəsini 12 verib. 4 9 bura 13-dür. S ABCD-nin sahəsini soruşur. S ABCD-nin sahəsini soruşur. İndi DY ilə C-yə tən bölən olduğu üçün bu bucaq çıxır 90 dərəcə. 90 dərəcə. Onda buradakı bu YH'a H desə, YH'a H bilər, YH bərabərdir. Kök altında bunların hasili, yəni 4 dəfə 9. Düz bucaqlı 3 bucaqda, düz bucaq təpəsindən çəkilmiş hündürlük bərabər kök altında onun oturacaqdan ayırdığı hissələrin hasili. Və yaxud da belə yazırıq. YH'ın kvadratı bərabər DH ilə HC'nin hasili. Yəni bura çıxır 6. Bura 6'dır. İndi buradan bu hündürlüyü uzatsam aşağı, bu hündürlüyü tapa bilərəm. Niyə buranın sahəsini verib? Sahəsini verib 12. Ama bu hündürlüyü x desəm, x vur, oturacaq 13, bölü 2, bərabərdir 12. Yəni sahə. X bərabərdir 24'ün 13'ə nisbəti. Yəni onda ümumi figurun hündürlüyü, yəni burada f desəm, hf bərabərdir 6 ilə 24 bölü 13'ün cəmi. Bizə də sahəni soruşur. S, A, B, S, D. S, A, B, S, D bərabərdir. S, D vurulsun H, F. H, F. S, D 13. H, F 6 üstəyən 13 də 24. 13'ü içəri vursam 78 ilə 24'ün cəmi alınır. Bu da bərabərdir 102. Yəni cavabımız D variantı. Növbəti sualımız deyir ki, burada ABCD paralelogram C-yə və B-yə tən bölən. Tən böləndirsə artıq bunu təzədən isbat eləməyə ehtiyac yoxdur. Bura olacaq 90 dərəcə. AH 6, C-yə 8, B-sə 10. Bura avtomatik 6 olacaq. ABCD-nin sahəsini soruşur. Yenə mən burada nə edirəm?
haşiyeni uzadıram, o hündürlüğü uzadıram. Bu şekilde uzadıram. Burada olacak, burada olacak 90. Burada bir h f deyirəm, f. Onda y'yi tapa bilərəm. Düz bucağlı çıxsa düz bucaq təpəsindən çəkilmiş hündürlük yf bərabərdir katetlərin hasili böl hipotenüs. Yəni 4.8 edir bu. 4.8. Onda bu ümumi fiqurun hündürlüyü hf-dir. Hf bərabərdir 6 ilə 4.8-in cəmi. Yəni 10.8. Onda S ABCD bərabərdir. ABCD bərabərdir. BC ilə həmin tərəfə çəkmiş hündürlüyün hasili, yəni HŞF hasili. BC 10'dur, vur 10.8. Bu da bərabərdir 108. Yəni cavabımız A variantı. Növbəti sualımız ABCD paralelogram DEC 30 dərəcə CE 4. Bizdən də ABC-nin sahəsini soruşur. CE4 ABC-nin sahəsi. Mən burada nə edəcəm? Buradan hündürlük çəkirəm. AB tərəfinin uzantısına. Bura vur 90. 90'ın qabağı 4 isə 30'un qabağı olacaq yarısı 2. Vəssalam. Hündürlük bəlli oldu artıq. Yəni CH deyim. CH 2. Hündürlük 2 isə tərəfdə 5'dir. Onda S bərabərdir A vur H. Yəni 2 vur 5. Cavabımız olacaq 10. A variantı. Növbəti sualımız ABCD paralelogram CE perpendikulyar AY AD 2DY bərabər 2DY AD 6'dırsa 6'dırsa deməli DY 3 bura 3 bura 3 isə bura olacaq 4 məsələn hündürlük tapıldı bizdən də ABCD-nin sahəsini soruşur S ABCD bərabərdir 4 vur 6 24 yəni tərəf 6'dır tərəfə çəkmiş hündürlük də 4'dür yəni 24 olacaq. Hələlik bu qədər. Kanalı izləməyə davam edin. Hissə hamısını yerləşdirəcəm. Abunə olmağı unutmayın.